Ukraynanın Xarkov şəhərinə endirilən raket zərbələri nəticəsində isə 10 yaşlı uşaq və yaşlı qadın həyatını itirib, 30 nəfər yaralanıb. Bu barədə Ukrayna Fövqəladə Hallar Xidməti məlumat yayıb. Raket zərbəsi nəticəsində şəhərin mərkəzində yaşayış evi dağılıb. Yaxınlıqdakı bir neçə binaya da qəlpələr düşüb. Hadisə yerində axtarış xilas etmə əməliyyatları davam edir. Bundan əvvəl isə Kupyansk rayonunun Qraza kəndi atəşə tutulub, 52 nəfər həlak olub. BMT Təhlükəsizlik Şurası hücumları pisləyib.